insanla müdrik insanın fərqi nədir? Sual verirəm, əlim-əlim. Ağıllı insanla müdrik insanın fərqi nədir? Sən yaxşı bilərsin. Ağıllı insan düşdüyü hər bir vəziyyətdən çıxa bilir. Müdrik insan o vəziyyətə ümumiyyətlə düşmür. Allah kim deyil? Allah, yox, ən böyük kim elə Allahdır. İnsana deyəndə ki, ən böyük kimə inanırsan, deyir Allah'a. Ən böyük kimə ümidlisən, Allah'a. Allah ən böyük kimdir? Ən böyük kimsədir və ən böyük kəsdir. Yani 99'dan 164 Hüseyin Muradoğlu dersek.